Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 7-yə olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Biz 44 günlük vətən müharibəsində sübut etdik ki, Qarabağ Azərbaycandır. Bunu Prezident İlham Əliyev Berlində Almanya kansleri Olaf Scholz'la keçirdiyi mətbuat konferansında deyib. Həmçinin konferansda Ermənistan-Azərbaycan sülh gündəliyi, enerji məsələsi və digər mühüm məqamlara toxunulub. Biz eyni zamanda regional təhlükəsizlik məsələlərini müzakirə etdik. Ermənistan-Azərbaycan normallaşma prosesi ilə bağlı mən Azərbaycan mövqeyini bildirdim. İstəyirəm ki, Almanya mətbuat nümayəndələri bilsinlər ki, Azərbaycan 30 ilə yaxın erməni işğalına məruz qalmışdır. Və bu işğal və etnik təmizləmə nəticəsində torpaqlarımızın 20%-nə yaxın işğal altına düşdü və 1 milyon azərbaycanlı Ermənistan tərəfindən öz doğma torpaqlarından qovulmuşdur və qaçqın köçkün vəziyyətinə düşmüşdür. Biz 2 il yarım bundan əvvəl vətən müharibəsi nəticəsində öz ləyaqətimizi, ərazi bütövlüyümüzü, hüquqlarımızı döyüş meydanında bərpa etdik, Ermənistanı məğlub etdik və məcbur etdik ki, Ermənistan bizim torpaqlarımızdan çıxsın. Beləliklə, 28 il ərzində BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini icra etməyən Ermənistan cəmi 44 gün ərzində öz məğlubiyyəti ilə barışmalı olmuşdur. Onu da bildirməliyəm ki, əfsuslar olsun ki, vaxtı ilə Qarabağı Ermənistan kimi tanıyan Ermənistan rəhbərliyi sülh şansını itirmişdir. 2019-cu ildə bugünkü Ermənistanın baş naziri demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Və bu faktiki olaraq sülh danışıqlarına vurulan ən böyük zərbə idi. 44 günlük vətən müharibəsi zamanı biz sübut etdik ki, Qarabağ Azərbaycandır və nida işarəsi və bu nida işarəsini biz 8 noyabr 2020-ci il Şuşada qoyduq. Davam edirik. Azərbaycana qarşı qərəzin əsas səbəblərindən biri məhz islamofobiyadır. Bunu islamofobiya, irqçiliyin və ariseçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar mövzusunda beynəlxalq konferansdan öncə mətbuat konferansında beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyevdir. Bundan başqa mətbuat nümayəndələrinə beynəlxalq konferansda müzakirə olunacaq mövzular da diqqətə çatdırılıb. Bildirilib ki, qərbdə baş qaldıran İslamofobiya halları ilə bağlı qəbul edilən qanunlar, müsəlman icmalarının sıxışdırılması kimi neqativ hallar konfransda əsas müzakirə mövzusu olacaq. İslam mədəniyyətinin və tarixinin olan sözsüz ki, islamofobiya halının bütün dünyada artması, belə tendensiyanın yüksələn xətt üzrə getməsi bütün hər kəs kimi Azərbaycanı da çox narahat eləyir. İkinci mühüm məsələ ondan ibarətdir ki, Azərbaycan da böyük İslam mədəniyyətinin və tarixinin bir parçasıdır. Baxmayaraq ki, biz sekular və baxmayaraq ki, multikultural bir ölkəyik. Buna baxmayaraq bizim əhalimizin əksər hissəsi İslam inancının daşıyıcısıdır. Ona görə də islamofobiya hallarının artması Azərbaycan insanını, Azərbaycan vətəndaşını narahat etməyə bilməz. Avropa parlamentində Azərbaycana qarşı qatnamə hazırlanır, müzakirə olunur. Xüsusən 2-ci Qarabağ müharibəsindən sonra biz ümumiyyətlə Azərbaycana qarşı bir sıra qərəzli qatnamələri görmüşük, müşahidə edirik. Ümumiyyətlə, bütün bu, belə deyək, 30 il münaqişə zamanı bu və digər formada, sosial şəbəkələrdə, mediada, xüsusən qərb mediada Azərbaycana qarşı qərəzli mövqeyi biz görmüşük. Bunun bir sıra səbəbləri var. Səbəblərdən biri islamofobiyadır. Gürcüstanda fəaliyyət göstərən radikal millətçi alt info təşkilatının üzvləri Tbilisi'də parlament qarşısında qaldırılmış Avropa İttifaqı bayrağını indirərək yandırıblar. Təşkilat üzvləri keçirdikləri aksiyada 5 iyul hadisələri zamanı həbs edilənlərin azadlığa buraxılmasına və çevrilişə cəhd edənlərin sərt şəkildə cəzalandırılmasını tələb ediblər. Aqressiv davranışlar göstərən qrup yaxınlıqda Ukrayna bayrağının asıldığı binaya da daş atıblar. Nəticədə binada fəaliyyət göstərən çəfçəl
Cavadze mərkəzinin ofisini ziyan dəyib. Qeyd edək ki, radikal millətçi alt info təşkilatı eyni zamanda Rusiya yönümlü təşkilat kimi tanınır və adı müxtəlif zorakı hücumlarla hallanır. Gürcüstan Daxili İşlər Nazirliyi faktla bağlı araşdırmalara başlanıldığını bəyan edib. Rusiya ordusunun 5 istiqamətdə 100-dən çox hücumu dəf edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya ordusunun Baxmut və Avdiyevka istiqamətində hücumlarını davam etdirdiyi bildirilir. Ukraynanın Kramatorsk şəhəri Rusiyanın raket hücumuna məruz qalıb. İlkin məlumata görə azı 3 nəfər yaralanıb, 1 nəfər həyatını itirib. Bu arada taxıl sazişinin müddəti daha 2 ay uzadılıb. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko bildirib. Türkiyə tərəfi isə qarşı qərarı alqışlayıb. Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi hələlik.